sağ-salamət bizlər. Bir gün dostlar, yine sizlere Ankabahat'da 4 sotik tracayonlu basatıladı, onun sonra göstereyim ötəmiz ilə. Ankabahat'ın köpürünə gəsəyizə Ankadan, Ankabahat'ın köpüründən girib gələsizlər. Kimi birinci məhz ikinci daş köçədən girsəyizə, doğru gəlib durub, çəp tamamı aylanasla, çəp tamamı aylanqandan ki, 10 tamamına inəm yol çıxadı, 10 tamamı yoldan ikinci köçədən girib gəsəyizə, ikinci köçəyə gələsizlər. Birlər tazə basıl gəlib, köçələrə nam verilməyin. Xuda xalası ekranda görsən, buranın telefon nömrələri telefonlaşınlar, adreslərini düşündürərlər. Tapıb gəlişiniz, kolay oladı. Şöyde yine 4 sotik turaj zayonunu satıladı, şimdi göstərib verəm sizlərə. Yine şu pindemitten başlanadı, 16 metr 50. Uzunası 24 metr. Şurada 4 sotik turaj zayonunu yine teyyar halatda satıladı. Yine bu teylerini kütəyir koyduklar yine yoldan. 1 metrdən ziyad teyini kütəyib qoyubdular torpaq bilən. Bir də yurtdurlar izləyə həm belinə tazə pasılçı, tazə zəhli həm belinə salbalar tartılıb, xuda qalasa yaxın gələcək teyini toqlarını tartıladı. Tazə pasıl gəlik. Əldi 16 metr, uzunası 24 metr. Kəyən bir də skuacı qalqılığına gən, skuacı kibarı gən. Suva, yine bir də bir maşın daş taşatqına gəllə, iş başlığımızda şu daşı qaladı. Narkına gəsək 40 milyonda tırtdılar, gəlişib bərədilər. Şu ekranda göstərib olan telefonlara telefonlaşınlar, xuda xalasa. Arzanmaqla da yine gəlişdirib bərəmizdə tırtdılar. Gördür Allah izləyə yine Ankabahatda. Həm meyv tazə pasıl gəlik. Olad dostlar, sağ olunlar, salamat olunlar. Şu ekranda göstərib qoyan mülki gəsirə telefonlaşasılar. Narxlarını, mənzillərinin toluq məlumatlarını verədilər. Bir mələ alışlarınız mümkün.